Azərbaycanda keçirilməsi planlaşdırılan hərbi təlimlər regionda stabilliyə və təhlükəsizliyə risk yaratmır. Bunu bugün keçirdiyi mətbuat konferansında Rusiyanın Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova deyib. Обычно военные учения проводятся всеми государствами Южного Кавказа. Hərbi təlimlər adətən bütün Cənubi Qafqaz ölkələri tərəfindən müntəzəm olaraq keçirilir. Müvafiq məlumatlarsa maraqlı tərəflərə vaxtında çatdırılır. Bizdə olan məlumatlara görə Azərbaycandakı hərbi təlimlər planlı xarakter daşıyır və qoşunların döyüş hazırlığının yüksəldilməsinə istiqamətlənib. Bu təlimlər regionda sabitliyə və təhlükəsizliyə hər hansı bir risk yaratmır. Rusiya, Azərbaycan və Ermənistan baş nazirlərinin müavinlərinin sədrliyi altında üç tərəfli işçi qrupu çərçivəsində Bakı və İrəvan konstruktiv yanaşma nümayiş etdirir. İşçi qrupun əsas vəzifəsi yüksək səviyyədə əldə olunmuş razılaşmanın yerinə yetirilməsi və regionda iqtisadi, nəqliyyat əlaqələrindəki blokadanın qaldırılmasıdır. Договорённости о разблокировании всех экономических и транспортных связей в регионе. Mətbuat konfransında həmçinin bir sıra beynəlxalq və regional məsələlər ətrafında da Rusiya Federasiyasının rəsmi mövqeyi vurğulanıb.